Dostlar, selamünaleyküm. Biz hal-hazırda qeyri-adi bir yerdəyik. Nə mənada qeyri-adi? Bu yaxınlarda mətbuatda yayılmışdı. Əslində çoxdan da yayılıbmış. Hətta bir neçə il bundan qabaq. Amma mən bu yaxınlarda daha sıx yayılanda oxudum. Demək, Rəsul Rıza küçəsindən Həzəstanov küçələrinin kəsişməsində binaların arasından tikili bir məscid üzə çıxmışdı. İndi məscid deyilir, ola bilsin məscid də deyil, çünki məscidin adətən minarəsi olur. Bunun minarəsi yoxdur, yəni ola bilsin mədrəsə mi olub, dərgah mı olub, yəni belə bir şeydir. O bəzilərində hətta biraz qəribə gəldi, necə yəni gizlənib, necə yəni üzə çıxıb, amma sözün əsl mənasında elə idi. Mən, indi biz içəri tərəfdən çəkirik bunu, həyat tərəfdən. Çöl tərəfi, demək, Rəsul Rıza küçəsindədir. Sözün əsl mənasında mən bunun dəfələrlə yanından keçmişəm. Suvağın, göy kraskanın altında Sovet dövrü illərlə, yarım əsr hətta uşaq baxçası kimi fəaliyyət göstərmiş bir tikilidir. Dediyim kimi iç tərəfdən, həyətindən, girişindən çəkirəm. İndi girirəm mən bu tikilinin içinə. Baxın, bu tikili hal-hazırda əzəmətli bir məscid kimi görünür. Amma indi məscid deyirik, heç bir arxiv sənətində filan belə bir məscid adı yoxdur. Bu, böyük ehtimal ya hansısa mədrəsə, ya da hansısa bir dərgah olubdur. Niyə görə deyirəm, ola bilsin məscid deyil? Çünki minarəsi yoxdur. Bəlkə də olub və sökülüblər, bunu da tarixçilər daha yaxşı bilər. Mən sadəcə gəldim, ünvanı bir daha təkrarlayıram. Nə vaxt keçsəniz, görə bilərsiniz. Rəsul Rıza küçəsindən Nigar Rəfibəyli küçəsinin kəsişməsində. Demək, bura Sovet illərində 50 ildən artıq, yarım əsrdən artıq uşaq baxçası kimi fəaliyyət göstərib, nətər göstərib. Mən keçən dəfə gələndə, bax, bu sütunların yanındakı var. Buranın bu yaxınlarda sökəndə üzə çıxıb, bu. Bax, bu sütunların arasında ara kəsmələr, beləsində ara kəsmələr, xırda-xırda eləyiblər, otaq kimi düzəldiblər, uşaq baxçası kimi fəaliyyət göstəribdir. Hətta, baxın, suvağı sökəndə, suvağın altından minarə belə çıxıbdır. Gördüyünüz kimi. İllərlə, bax, burada hörülü olub, üstündən də suvaq vurublar. Bura minarə kimi fəaliyyət minarə kimi üstü örtülübdür. Yəni, amma indi suvağın altında bir dənə belə zərbə ilə vuranda dağılıb, belə deyək, 18-ci, 19-cu əsrə aid olan bir bina üzə çıxıbdır. Düzdür, belə baxışdan deyə bilərsiniz, bu mümkün deyil, belə görünən bilə, nə tər gizlənə bilər. Amma mən sökülmə ərəfəsində buradaydım deyən gördüm. Baxın, bu künbəzi indi düzüb qoşublar. Künbəz də üstünü sökəndə künbəzin dairəvi yerləri boş çıxıbdır, indi düzəltdilər. Bəli, indi tamamilə deyə bilərsiniz ki, bu necə ola bilər, necə gizlənib. Amma dediyim ki, bax, bu sütunlardan divara, bu sütundan o sütuna ara kəsmələr eləyib, kisik-kisik otaqlar düzəldib, uşaq baxçası kimi fəaliyyət göstərmişdir. Çox da böyük əzəmətli binadır. Gördüyünüz kimi buradan yuxarı çıxış da var. İndi pləkənlə bərpa edirlər. Əvvəllər burada olmayıbdır. Bax, indi taxta pləkənlərlə düzəldiblər, sağ olsunlar. Çıxırıq yuxarı burayla. Biraz da əsir görürsünüz, görək. Yıxılmaz aysa, ha, yəqin ki. Ya Allah. Burası daşla bağlıydı. Daşla bağlıydı, bura mı? Siz açdınız, elə mi? Açanda bu... Bunlar yox idi, ha? Sadəcə sökəndə üzə çıxdı, elə mi? Sökəndə sökə pləkən əmələ gəldi, çıxdı üzə. Hə, pləkən üzə çıxdı, amma qabaqsa bağlı idi. Mən deyirəm də sökülmə ərəfəsində buradaydı. Üstü də beton. Betonu sökəndən sonra bu pləkən üzə çıxdı, deyilmi? Mən deyirəm də, bax, indi deməklə təsəvvürə gələsi deyil. Amma mən bu üzünü qabığı təmizlənən ərəfədə buradaydım deyə, tamamilə məhdəl qalması, sanki Allahın gizlətdiyi bir tikili idi, üzə çıxmışdı. İndi bu taxta nərdivan əsir, mən əzəhmət olmasa, qardaş, tut sürüsüb eləyə, çəkiliş elədiyimiz yerdə. Hə, bax, bunu taxta ilə bərpə eləyiblər, amma betonun altından, baxın, bu gördüyünüz tikili pləkənlər çıxıbdı. Düzdür, mən deyirəm ki, minarə olmayıbdır. İndi gördüyümüzü deyirik. Hal-hazırda tarixçilər buna daha dəqiq qiymət verəcək.
Bu pilakən varsa ola bilsin minarə də olubdur. Sırıq tikilinin üstünə. Baxın bura gördüyünüz, aşağıda gördüyünüz Rəsul Rza küçəsidir. Hə, Rəsul Rza küçəsindən Həzər Sonov küçəsinin kəsişməsindədir. Bura tam Tarqovunun yanıdır. Baxın bu da kümbəzlər. Kümbəzlər yox idi. Kümbəzləri indi tikdilər. Kümbəzləri nə tər bildilər? Kümbəzlərin altındakı bax bu dairəvi yer, hansı ki çölə çıxış. Buranı bərpa eləmək istəyəndə, bəlkə də köhnə tikili kimi, köhnə baxsa kimi sökmək istəyəndə, bax bu dairəvi yerlər çıxdı və bilinib ki, bura kümbəz yeridir. Təzdəndən üstündə bu kümbəzləri bərpa elədilər. Çox yana Allahın bir mükəmməl bir sirri deməyək, Allahın bir hikmətidir ki, 50 ildən artıq, 55 ilə yaxın uşaq bağçası kimi fəaliyyət göstərən istismar müddəti bitmiş binanı sökmək istəyəndə altından bir suvaqların altından, sonradan əlavə edilmiş hörmələrin altından bir belə deyək, məscidmi, mədrəsəmi, dərgahmi üzə çıxdı. Həm də olsun. Bax, bu dediyim kimi, indicə ustadan soruşduğumuz kimi, buranın betonunu sökəndə, bax, bu pləkənlər üzə çıxıbdı. Oradan o tərəfində taxta ilə hələ ki, bərp ediblər. Bu da binanın üstündə bərp olunmuş kümbəz. Kümbəzdən də içəriyi çəkim. Yəni, mən danışıram, dostlar. İnanın ki, təsəvvürə gəlməz bir şeydir. Baxın, çəkirəm. İndi siz deyəcəksiniz, hə, belə bir bina gizlənmişmi olar? Bəli. Ara kəsmələrin harasını hörüblər, kisik-kisik otaqlar düzəldiblər. Neyiniblər? Bu bina gizlənmişdir. Çöl tərəfində suvağın və göy krasqanın altında hansı ki illərlə bunun yanından kesmişik. Hətta bəlkə siz özünüz də kesibsiniz. Amma nə biləymiş ki, altında bunun belə bir tarixi, sirli, hikmətli bir bina gizlənir. Çox şükür Allah Taala bugün bunu üzə çıxardıb və onu da deyim ki, nə yaxşı bilmirəm, bunu sökməyə davam eləməyiblər. Əksinə, burada qonşuluqda yaşayan bir Rafiq dayı var, kesmiş polis işçisidir. Onun, belə deyək, tələbinlə bu binanın əksinə təmir bərpa ediblər. Və burada da bir yer var. Təyinatını bilmirik nədir. Hər halda kisik kümbəs kimi, hava yeri kimi nədirsə üzə çıxıbdır. Baxın, belə bir şey. Yəni, dostlar, belə tarixi yerləri xüsusən də gizli qalmış və şükür Allaha ki, indi Allahın bir möcüzəsinlə, hikmətinlə üzə çıxmış bir yerdir. Belə yerləri çox sevirəm. Hər halda sizin üçün də maraqlıdır. Dedim, sizlə çəkin, paylaşın. Bax, bu düşdüyümüz pləkən də illərlə yarım əsr betonun altında qalıbdır. İndi söküləndə nə yaxşı ki, bax, hazırda mən düşdüyüm pləkən, nə yaxşı ki, indi üzə çıxıbdır. Buradan o tərəfini də hələ taxta ilə bərpa ediblər. O görək, bu sülsüb düşər. Ay üstə! Bir dənə zəhmət olmasa bunun ayağını tut, sürsər elə. Yox, sürsər eləyərək, onu istəyirəm. Onlara çox sürsürüm. Eləmi? Hə. Sizə təşəkkür edirik buranı belə bərp elədiyiniz üçün. Bilirəm, həssaslıqla da iş gedir. Baxın, dostlar, əzəmətli bir bina. Bura baxsa kimi fəaliyyət göstərəndə bir mərtəbəli olub, yoxsa iki mərtəbəli? İki mərtəbəli olub. İki mərtəbəli olub, eləmi? Hə, deyirəm də çox hündür binadır. Sovet dövrü ara, həmi, belə deyək, sütundan sütuna, baxın, içərdə sütundan sütuna ara kəsmə eləyib, otaqlar düzəldiblər. Həm də o qədər hündür binadır ki, tikilidir ki, onu iki mərtəbəli eləyibmişlər. Hətta bax, yuxarıda pəncərələr də var, bəli, bura iki mərtəbəli bir 2011-ci ilə kimi, səhv edəmirəmsə, baxsa kimi fəaliyyət göstərib, 10 il bundan, 50-ci illərdən, yox, yox, hətta 30-cu illərdən, 2011-də kimi, yarım əsrdən çox bura baxsa kimi fəaliyyət göstərib, amma təkrar olsa deyim ki, bir, bax, bu tərəf üçə küçüyə çıxış qapıdır. Bax, küçüyə çıxış buradan idi. Haradan idi? Əslində buradan olmalı deyildi, bu pəncərə olmalı idi. Bəli. Buradan qoymuşlar. Hə. Bizi aramı pəncərə idi, əsli küçüyə çıxış olmalı. Sovet dövrü buranı küçüyə çıxış edibmişlər, amma bura əslində pəncərə olubdur. Siz indi buranı pəncərə kimi öz qaydasına, tarixi qaydasına bərpa elədiniz. Bura da pəncərədir. Və bura, düz deyirsiniz, həmən görünür. Bura enli də, bura küçüyə çıxış olubdur. Yazı da var. Çöl tərəfdə üstündə yazı da var. Bilirəm, gördüm. Hə, belə. Rəsul Rza küçəsindən çıxışdır. Bu tərəfdə də
Ha, burada şey ümumi bir şeydir. Ola bilsin kadınların ibadet üstündə olubdur. Buranın kökəndə bu tumbaların hamısı kırıldırılıyor. Elə mi? Elə mi? Dert olan yerlə hamısı bilinir. Ha, ha, hiss olun. Şekiller var məndə. Elə mi? Ha, əvvəlki şekil, əvvəlki nə indiki? Çox, çox şəkillər durur sizdə. Məndə şəkillər indiki ilə əvvəlki də var. Yəni lazım olsa, yazı yazası olsaq o şəkilləri biz eləyək. Mən xahiş edirəm o şəkilləri də itirməyəsiniz. Belə dostlar, baxın, düzdür. İlkin ehtimala görə bura məscid kimi görünür. Amma deyirlər məscid olmayıb, çünki minarəsi yoxdur. Amma biz sizə yuxarı çıxış yerində çıxdıq, göstərdik. Bax, bu kümbüzləri çöldən çəkdik, göstərdik. Ola bilsin, hətta məsciddir. Hər nədir? Ən azından bizim bir tarixi binadır. Ya məsciddir, ya mədrəsədir, ya dərgahdır. Hər kümbüzdə qurşunlar var, 4 dənə. Nə var? Qurşun, qurşunu başa, gəlin burada. Baxın, 4 dənə burada, 4 dənə o kümbüzdə. Qurşun nəyə deyirsiniz? Qurşun başlar, görürsünüz. Ha, ha, ha. Ha. 16 danadır bunlardan. Qurşundur, eləmə o? Ha. Hər yer, hər kümbüzdə var. Kümbüzdə, o kümbüzdə. Hər yerdə var, o tikilinin altdadır. Ha, bələncə yetkədir, qurşundur. Başa düşdüm, onun görən orada mənası nədir, mən onu bilənmədim. Heç nə, bəlkə də sesə görə deyil, nəyə görə deyil. Ha, bilinmir, qədim tikilidir. Bu barədə arxivdən bir sənət çıxdı mı bu məkan barədə? Mən bilmirəm. Siz bilmirsiniz onu. Amma mən bildiyim qədər neçə il üçün burada təmir gedir. Sadəcə bir ildən çoxdur təmir gedir. Sadəcə son bir neçə ayda yayılmışdır. Mən gəlib çəkmişdim. İndi o dəfə gəldiyimdən bura çox fərq var. Gözümə inanmıram, ha, hətta. Baxın, dostlar, sizin də yolunuz düşəndə gəlin. Baxın, düzdür, adətən giriş həyət tərəfdəndir. Küçə tərəfdən giriş oradan bağlıdır. Adətən də həyətə giriş bağlı olur, amma xahiş edəsəz girib baxa bilərsiniz. Çox əzəmətli, çox maraqlı, çox mistik hətta bir yerdir. Dedim, sizin adınız nə oldu, qardaş? Aydın. Aydın qardaş, burada işləyənsiniz. Bəli, bəli. Rafiq dayını tanıyırsınız hərhalda burada. Hə, qonşu burada, bəli, bəli. Belə dostlar, baxın, bu həyatdan girişdir, həyat tərəfdən girişdir. Deyilənə görə burada, deyilənə görə meyit yumək yeri də olub və s. olub. Baxın, bu da girişidir, yenə təzdən çəkirəm, həyat tərəfdən girişidir yəni. Çox qəribə, çox, bax, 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 bunun üstündə yəqin ki, oxuya bilərsiniz. Bax, belə. Çox sağ ol, qardaş. Dedim, bir bu maraqlı tikili barədə sizdən də çəkin bölüşüm. Hər halda sizin üçün də maraqlıdır. Burada yazıblar da, çox sağ olun. Tural qardaş yazıb, çox maraqlı oldu. Hikmət Aslan qardaş yazıbdır. Əlbəttə maraqlıdır, dostlar. Oldu, sağ olun, təşəkkür edirəm. Məndən bu qədər, sizə də maraqlı gəldisə gəlin, siz də çəkin, paylaşın, biraz daha geniş öyrənin siz və yaxud bu çəkilişi paylaşa bilərsiniz, məsləhət sizindir. Mən təşəkkür edirəm, Hikmət qardaş, var olun, sağ olun.